Prezident İlham Əliyev Cəlləbat rayonunda Dövlət Peşə Təhsil Mərkəzinin açılışında iştirak edib. Elm və Təhsil Naziri Emin Əmrullayev Prezident İlham Əliyevə mərkəzdə yaradılan şərait barədə məlumat verib. Bildirilib ki, hazırda Azərbaycanda 98 peşə təhsil müəssisəsi var. Peşə təhsil mərkəzlərinin sayı isə 4-dür. 2022-2023-cü tədris ilində 5 regionda fəaliyyət göstərən 8 peşə təhsil müəssisəsində yüksək texniki peşə təhsil səviyyəsi üzrə tələbə qəbul aparılır. Nazir qeyd edir ki, hazırda Respublikada 1466 tələbə yüksək texniki peşə təhsil alır. Bu təhsil səviyyəsi üzrə tələbələrin sayının 2026-cı ilə kimi 9200-ə çatdırılması planlaşdırılır. Hazırda Lənkəran Peşə Liseyi Texnika və Texnologiyalar üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzi üçün binalar tikilir. Mingəçevir Peşə Təhsil Mərkəzinin binasının tikintisi işə başlamaq üzrədir. Eləcə də Füzuli Peşə Liseyi Sənaye və Yüksək Texnologiyalar üzrə Sumqayıt Dövlət Peşə Təhsil Mərkəzi, Tovuz, Qax və Quba Peşə Liseylərinin binalarının layihələndirilməsi aparılır. Qarabağda Kəlbəcər və Laçın Peşə Məktəblərinin tikintisi planlaşdırılır. Böyük qayıdış proqramı çərçivəsində ümumilikdə 8 peşə təhsil müəssisəsi tikilərə istifadəyə veriləcək.